Real TV-də zəhmətkeşlərin verilişinə baxırsınız. Fermerin real dostu başladı. Qeyd edim ki, bu layihəmiz Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyinin dəstəyi ilə təqdim olunur. Əsas mövzuya keçməzdən əvvəl Aqro xəbərləri izləyək. Bakıda iqlim dəyişikliyi fonunda dayanıqlı ərzaq təhlükəsizliyi mövzusunda konfrans və sərgi keçirilib. Beynəlxalq Operativ Dəyirmançılar Asosiasiyasının Azərbaycan Taxıl İstehlakçıları və Emalçıları Asosiasiyası ilə birgə təşkil etdiyi konfransda müxtəlif ölkələrin dövlət qurumları, özəl sektor, beynəlxalq təşkilatların nümayəndələri, aqrar sahədə çalışan mütəxəssislər və ekspertlər iştirak edib. Tədbiri giriş sözü ilə açan Azərbaycan Kənd Təsərrüfatı Naziri Məcnun Məmmədov bildirib ki, hazırda dünyada qlobal iqlim dəyişikliyinin fəsadları getdikcə artır və bu təsirlər kənd təsərrüfatı sektorunda daha qabarıq şəkildə görünür. Belə ki, son illərdə kənd təsərrüfatı istehlakçıları kəskin quraqlıqla müşahidə olunan, qışı mülayim keçən təsərrüfat mövsümlərini yaşayır. Müasir çağırışlar fonunda torpaq və su resurslarından səmərəli istifadə, resurs qoruyucu yanaşmaların tətbiqi, ətraf mühitin mühafizəsi və dayanıqlı təsərrüfatçılıq ənənələrinin formalaşmasına xüsusi önəm verildiyini deyən Nazir Məcnun Məmmədov, ölkəmizdə aqrar sektorda fermerlərə dəstək üçün müxtəlif növ subsidiya və kredit mexanizmlərinin mövcud olduğunu tədbir iştirakçılarının diqqətinə çatdırıb. Tədbirdə çıxış edən natiqlər iqlim dəyişikliyi və təbii ehtiyatların tükənməsi, yeni çağırışlara uyğun dayanıqlı kənd təsərrüfatı sisteminin yaradılması, aqrar sahənin rəqəmsal transformasiyası, bu sahədə texnologiya transferi, qabaqcıl təcrübənin bölüşülməsi, əhalinin sürətli artımı, dəyişən istehlak tələbləri, ətraf mühiti qorumaqla məhsuldarlığın artırılması, ərzaq və qida təhlükəsizliyinin təmin olunması məsələlərinə toxunublar. Yerli və xarici mütəxəssislər torpaqların mühafizəsi, biomüxtəlifliyin qorunması, su resurslarından səmərəli istifadə, müasir texnologiyaların tətbiqinə əsaslanmaqla iri taxılçılıq təsərrüfatlarının yaranması, məhsuldarlığın artırılması, buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsi, emal sənayesinin inkişafı ilə bağlı özəl fikirlərini bölüşüblər. Qubanın alma bağlarında məhsul yığımı davam edir. Fermerlərin sözlərinə görə, ötən illə müqayisədə bu il məhsuldarlıq yüksəkdir. Cari ildə həmçinin yüksək keyfiyyətli məhsul yetişdirdiklərini deyən fermerlər bildirib ki, meyvənin satış qiyməti də qənaət bəxşdir. Hazırda fermerlərin bir hissəsi məhsulu bağdan satır, digərlər isə saxlama kameralarına yerləşdirməyə üstünlük verirlər. Son illər qubalı fermerlər daha çox müasir yeni superintensiv tipli bağ sahələri salmağa üstünlük verirlər. Təbii ki, bu da səbəbsiz deyil. Çünki bu bağlarda yetişən meyvə həm məhsuldar olur, həmçinin bazarın tələbatını ödəyir. Mütəxəssislərin sözlərinə görə, superintensiv bağların ən böyük özəlliyi bu bitkilərin xəstəlik və zərər vericilərə qarşı daha dözümlü olmasıdır. Eləcə də bu bağlarda aqrotexniki tədbirləri görmək daha asandır. Qeyd edək ki, hazırda Quba rayonunda 12 min hektar alma bağı mövcuddur. Ötən il bu bağlardan ümumilikdə 110 min ton məhsul tədarük olunub. Cari ildə isə məhsuldarlığın 10-15% artıq olacağı proqnozlaşdırılır. Bəli, verilişimiz davam edir, əziz və zəhmətkeş fermerlər. Maraqlı bir mövzumuz var. Ekranlara yaxın əyləşin. Bugün bu dəfə bal yarmarkasından danışacağıq. Artıq çoxlarının məlumatı var ki, Bakıda, paytaxtımızda sentyabr ayının 9-undan etibarən növbəti bal yarmarkası start götürüb. Nə vaxta qədər bu yarmarka davam edəcək? Orada nə qədər bal və hansı rayonlardan, nə qədər arıcı tərəfindən bal, belə deyək, nümayiş olunur, piştaxtalarda satışa çıxarılıb? Bu və digər sualların cavabını qonağımla aydınlaşdıracaq. Qonağım isə Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin biznesin inkişafı departamentinin direktoru Hikmət Hüseynovdur. Hikmət müəllim, mən sizi salamlayıram, fermerlərin görüşünə xoş gəlmişsiniz. Xoş gördük, çox sağ olun dəvətiniz üçün ilk növbədə. Hikmət müəllim, biz kadrlardan da görürük, artıq demək olar ki, hamı bilir, illərdir Bakıda bal yarmarkası keçirilir, bu da növbəti yarmarkadır. Bax, bu yarmarkanın, bu ilki yarmarkanın müddəti nə qədər olacaq? Baytaq sakinləri üçün, yəni televiziya tamaşaçıları üçün bu çox vacibdir. Eyni zamanda əvvəlki illərlə bu ilki bal yarmarkası arasında hansı fərqlər var? Maraqlıdır, buyurun. Rüsam əm, bu bal yarmarkası artıq ənənə halını alıbdır. Hər il keçirilir. Sadəcə 24-cü
bal yarmarkasıdır. Sentyabrın 9-undan 29-una qədər olan müddət əhatə eləyəcək. Ümid edirik ki, bu yarmarkada arıçılarımız il boyu əziyyət çəkib ərsəyə gətirdikləri balı istədikləri kimi sata biləcəklər. Eyni zamanda da başda paytaxt sakinləri olmaqla Azərbaycan vətəndaşları keyfiyyətli bal alacaqlar və öz süfrələrini bəzə eləyəcəklər bu balı. Fərqi odur ki, birinci bu il ərzində olan arıçıların sayı öncəki illərdə nisbətən daha çoxdur. 39 şəhər və rayonumuzu təmsil edən 275 nəfər arıçımız təmsil olunur. Yəni, bu dəfə yarmarkanın ərazisi daha böyük, belə demək olarmı? Bəli, ərazi də daha böyükdür, arıçıların sayı da daha çoxdur, biraz genişləndirmişik müraciətlər nəzərə alaraq. İkinci sevindirici halı odur ki, arıçılarımızın bəziləri bu il artıq yarmarkamıza rəsmi olaraq Qarabağ sakini kimi qoşulublar. Qarabağa köç edən, orada məskunlaşmış və daimi yaşayan. Və daimi yaşayan təbii ki, insanların arasında, vətəndaşlarımızın arasında artıq arıçılarımız da var və onlar da artıq Qarabağ sakini olaraq görmək ayrıca sevindirir bizləri. Yeri gəlmişkən, müraciətə toxunduz. Maraqlıdır ki, bax, hər dəfə təbii ki, bu Kənd Təsərrüfatı Nazirliyinin rəsmi web saytında, eyni zamanda sosial media hesablarında və ənənəvi mediada məlumat verilir. Yəni, fermerlərə açıqlanır ki, xüsusi bir portal var, daxil ola bilərsiniz, prosedur necədir? Yəni, maraqlıdır, bu sualı niyə vermək istəyirəm? Çox sayda fermerlər var ki, yəqin ki, o siyahıya düşə bilmirlər. Bəlli bir müddət olur, yəqin ki, kvota var, belə demək mümkün, yəni say limiti var. Bu prosedur necə olur? Yəni, bu yarmarkada bu dəfə iştirak eləyə bilməyənlər növbəti il necə iştirak eləyə bilərlər, Hikmət müəllim? Artıq bir neçə ildir ki, prosedur dəyişmir. Artıq arıçılarımız da bilir bu proseduru. Öncədəndən müəyyən olunur ki, filan tarixdən filan tarixə qədər müəyyən bir dövr ərzində qeydiyyat prosesi olacaqdır və insanlar ora müraciət edir. Bu müraciətlərin sayı 400-dən çox idi. Və müraciət ardıcılığına əsasən rayonlar üzrə ayrılmış kvotalara görə, bu da ki, arıçıların sayına proporsional olaraq bölünür. Misal üçün, Balakənd əgər ölkə arıçılarının 5% varsa, yarmarkanın da 5% Balakən arıçıları üçün ayrılır ki, haqsızlıq olmasın. Bu proporsiyalarla müraciətlər qəbul olunur. Əgər hansısa rayondan müraciət yoxdursa, növbədə olan digər arıçılar növbəli prinsipi əsasında dəvət olunur. Ən çox müraciətlər Cənub zonasından və Şimal-Qərb zonasından olmuşdur. Bu il? Bəli, meşəlik ərazilər daha çox olduğuna görə müraciətlər daha çoxdur orada. Çox gözəl. Bundan sonra... Sonraki proses nədir? Yəni, hansı tələblər, şərtlər var mı? Əlbəttə var. Məlumat verilir arıçılara, onlar dəvət olunur. Arıçılar bizə balını təqdim edəndən sonra əməkdaşlarımız tərəfdən bidonların kodlaşdırılması aparır və həmin kodlaşdırılmış nümunələr Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən onların laboratoriyasında yoxlanılır və kimliyi məlum olmadan sadəcə rəqəmlər şəklində bizə elektron sistem vasitəsilə geri dönür bu analizlərin cavabları artıq. Biz də o cavabları kodlarla öz sistemimizdə eyniləşdiririk və vətəndaşa məlumat veririk ki, nəticə nədir? Yararsız olan, yararsız deməyək də, daha az keyfiyyətli və standartın keyfiyyətinə cavab verməyən bal məhsulları yarmarka ərazisindən kənarlaşdırılır, daha sonra arıçıların üzərinə təhvil verilir. Çox gözəl. Yeri gəlmişkən, əziz tamaşaçılar, birazdan bugünkü, yəni hal-hazırda Bakıda, paytaxtda keçirilən bal yarmarkasında iştirak edən və kifayət qədər zəhmətkeş bir arıçı fermerinin görüşümüz olacaq, yəni o da bizim qonağımız olacaq, fermer real dostuna gəlib. Ta Qəbələdən gəlib bura, Qəbələdə fəaliyyət göstərir, birazdan onunla maraqlı söhbətimizin də şahidi olacaqsınız. Hikmət müəllim, yeri gəlmişkən biz kadrları görürük, yəni mən bildirmək istəyirəm və bunu çox adam bilir ki, bal yarmarkasında yalnız bal, yəni bildiyimiz ənənəvi bal deyil, həm də baldan müxtəlif məhsullar da nümayiş olunur, düzdürmü? Məlumat üçün deyim, 12 növ bal var. Bu il gətirilən balların içində ayrı-ayrı akasiya balı, meşə balı,
biyan balı, cökə balı cökə və s. baxır. Və eyni zamanda da baldan və arıçılıq məhsulları olaraq da, baldan hazırlanmış və eyni zamanda arıçılıq məhsulları olaraq tanıdığımız 14 fərqli-fərqli məhsul var ki, bu da arıçılar tərəfindən vətəndaşlarımıza təklif olunur və bu təklif olunan məhsulların da hər biri özünə görə insan orqanizminə ayrı cür xeyirlidir. Bununla bağlı yəqin ki, növbəti qonağımız məndən daha yaxşı izah eləyəcək. Ümid edirəm ki, alıcılar üçün də çox maraqlı olacaq və onu dinləyəndən sonra yarmarkamıza daha çox axın gələcək. Əlbəttə ki. Yeri gəlmişkən, bax, maraqlıdır. Paytaxtda düzdür, kifayət qədər müddət olaraq elə bir müddətdir ki, məktəblərin başladığı dövrdür, yeni tədris ili başlayıb, belə demək mümkünsə. Amma buna baxmayaraq, mən əminəm ki, və biz kadrlardan da tez-tez görürük, sosial şəbəkədə də yayılır, insanlar tez-tez gəlirlər və müraciət edirlər. Maraq nə dərəcədədir? İnsanlar ora yaxınlaşırlar və daha çox hansı məhsulları alırlar? Belə bir müşahidələriniz varmı, statistika varmı? Əlbəttə, arıçıların birinci məsələ burdan başlayaq ki, artıq formalaşmış bir alıcı kütləsi var. Çünki 24-cü bal yarmarkasıdır, artıq alıcılar və arıçılar bir-birini tanıyırlar. Və kim bilir ki, hansı... Hər iki tərəf böyük səbirsizliklə gözləyir. Hər iki tərəf böyük səbirsizliklə gözləyir və gördüyümüz, müşahidə etdiyimiz vəziyyət də odur ki, bir çox hallarda artıq birbaşa masaya yaxınlaşırlar, bilirlər kimdən alacaqlar. Bu birinci məsələ. İkinci, ağız dadı faktoru çox böyük rol oynayır. Büdcə aydın məsələdir ki, onun rolu danılmazdır. Və bütün bunları nəzərə alaraq insanlar artıq alış-verişini eləyirlər. Üzümüzə gələn həftələrdə yəqin ki, daha çox müştərimiz olacaq, daha çox insanlar gələcək olacaq, çünki siz dediyiniz faktorlar daha zor oynamır. Ümid edirik ki, arıçılarımız daha çox satış edəcək, çünki bu sahədə fəaliyyət göstərən insanlar olaraq birinci sevincimiz keyfiyyətli məhsulu görəndə olur, ikinci də sevincimiz onda olur ki, görürük ki, o əziyyət çəkən insan o məhsulu satdı və gəlirini götürdü. Ümid edirik ki, həm alıcılar, həm də ki, fermerlər tərəfindən bu proses uğurla başa vurulacaq. Bir də istəyərdim ki, birbaşa sizin qurumun həyata keçirdiyi layihələr var, müxtəlif layihələr var. O layihələrdən biri də əslində şəhərdən kəndə layihəsidir ki, bu layihə çərçivəsində bir çox təsərrüfatlara, eyni zamanda arıçılıq təsərrüfatlarına çox böyük dəstək vermişsiniz vaxtı ilə. Aqroturizm nöqtəyi nəzərindən bu istiqamətdə kifayət qədər işlər görülüb. İndi mənə baxan, bizə baxan fermerlərin arasında ki, əminəm ki, onların da arasında bizdən, yəni sizdən daha doğrusu, bu cür dəstək alanlar var. İstəyərdim ki, bu haqda da bəzi informasiyaları ötürək biz tamaşaçılarımıza. Aqroturizm adından da bilindiyi kimi iki sektorun, aqrar sahənin və turizmin kəsişməsindən əmələ gələn bir fəaliyyət növüdür. Burada əsas məqsədimiz odur ki, kənd təsərrüfatına məşğul olan şəxslər turistlərə yerində öz məhsullarını sataraq əlavə gəlir əldə eləsinlər. Və turistlərin də marağında odur ki, birbaşa məhsulu istehsalçıdan alsınlar. Dolayısıyla yarmarkaya gəlməklərinin də elə əsas səbəblərindən biri odur ki, vətəndaş əmindir ki, bunu istehsal eləyən və burada satan arıçının özüdür. Vasitəçi yoxdur, vasitəçi yoxdur. Gözü ilə görür, necə deyək? Və eyni zamanda da bizim arıçıların hər birinə analizin nəticələri olan bir formatda vərəq təqdim eləmişik ki, vətəndaşlar da yaxınlaşaraq oradakı nəticələrə baxıb ona uyğun istədikləri balı ala bilir. Aqroturizm məsələsində bu hissəyə qayıtsaq, məqsədimiz odur ki, fermer daha çox qazansın. Əlbəttə, hər bir təsərrüfatın çatışmayan nöqtələrini müəyyən edirik, o çatışmayan nöqtələrinə əsasən müəyyən dəstək göstəririk. Amma burada bizim verdiyimiz dəstəkdən əsas daha önəmli olan odur ki, fermerin özü bu sahəyə can yandırsın, fermerin özü bu sahədə fəaliyyət göstərsin, innovativlik təqdim eləsin. Misal üçün, tərifləmək kimi çıxması məndən sonra çıxış edəcək qonağımızın özünün təsərrüfatında bizə çox maraqlı gələn bir faktor olmuşdu ki, təsərrüfatda olan arılar insanı sancmayan arılar idi. Yəni, turistləri nəzərə almaqla, orada baş verə biləcək problemləri nəzərə alaraq artıq fermer məsələyə arıçı kimi yox, eyni zamanda turizm nöqtəyi nəzərindən baxaraq belə bir innovativliyi gətirmişdi. Yeri gəlmişkən, indi haqqında bəhs edəcəyimiz və birazdan sizdən sonra qonağımız olacaq bu şəxs şəhərdən kəndə layihəsinə qoşulub 2020-ci ildə məndə olan məlumata görə və hətta Kənd Təsərrüfatı Nazirliyi tərəfindən fərqli fərmanla da təltif edilib. Yəni, belə deyək də, çox kifayət qədər zəhmətkeş, eyni zamanda fəaliyyəti ilə
nümunəvi olan bir araçıdır. Belə zəhmətkeş insanlara dəstək olmaq bizim üçün də ayrıca xoş və sevindiricidir. Minnətdaram sizə, Hikmət müəllim, çox sağ olun ki, gəldiniz. Mən düşünürəm ki, yekuna doğru bir də xatırlatmaq lazımdır ki, bax, bu bal yarmarkası 9 sentyabrdan start götürən yarmarka hansı tarixə qədər mövcuddur və hansı ərazidə yerləşir, ünvanı deyək, bəlkə ola bilsin bilməyənlər bir daha xatırlamış olarlar. Yarmarka ayın 29-na kimi, sentyabr ayının 29-na kimi davam eləyəcək. Ünvan Fətəli Xanxoyski küçəsi 5, Gənclik metro stansiyasının yaxınlığındadır. Yəni, metrodan çıxan kimi, belə deyək də, sadə dildə desək, orada böyük bir yarmarkanın çadırı var. O çadırı görməmək mümkün deyil və orada da içəridə daxil olursunuz, istənilən bal məhsullarını, istənilən bölgəmizdən gətirilən bal məhsullarını, balı və bal məhsullarını əldə edə bilərsiniz. Bu şəraiti də sizə Kənd Təsərrüfatı Nazirliyi yaradı. Buyurun. Vətəndaşlarımız da zaten bu yarmarkanı həftə sonu yarmarkalarından tanıyır. Sadəcə olaraq müəyyən bir dövr ərzində ancaq bal satışı olacaq həmin yarmarkada. Sentyabr ayının 29-una qədər. Bəli. Minnətdaram sizə. Çox sağ olun ki, gəldiniz və işlərinizdə uğurlar arzulayıram. Çox sağ olun, biz təşəkkür edirik. Dəyərli dostlar, qısa bir fasiləyə ayrılırıq. Ardınca arıçı fermerindən çox maraqlı söhbətimiz olacaq. Bəli. Davam edirik, fermerin real dostuna baxırsınız, əziz zəhmətkeşlər, dəyərli tamaşaçılar və bir az əvvəl də qeyd etmişdim ki, biz bal yarmarkasından danışırıq. 9-29 sentyabr paytaxtda keçirilən bal yarmarkası çox maraqlıdır və indi hal-hazırda fermerin real dostunda, elə bax bu studiyada həmin yarmarkada iştirak edən çox maraqlı arıçı fermerimiz var. Öz məhsullarla bərabər buradadır. Səbuhi Nəbiyev Qəbələdə yaşayır və orada fəaliyyət göstərir. Eyni zamanda da, bax, hal-hazırda qeyd etdiyim kimi Bakıdadır, yarmarkadan gəlib bura, vaxtını bizə həsirləyib. Mən sizi salamlayıram, Səbuhi, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkürlər dəvətinizə görə. Mən istəyərdim ki, tamaşaçılar, elə özüm də sizin haqqınızda biraz daha çox informasiya alaq. Neçə ildir ümumiyyətlə arıçılıqla məşğulsuz və bal istehsal edirsiniz? Arıçılıq ümumiyyətlə bizim ata-baba sənətimizdir. Babam məşğul olub, atam məşğul olub, indi də biz məşğul oluruq. Mən özüm professional şəkildə son 10 ildir ki, dünya arıçılığını öyrənirəm və bu sahəni öz təsərrüfatıma tətbiq edirəm və bu nəticəsidir ki, yüksək məhsuldarlıq, belə deyək, bal əldə edirəm. Amma belə başlanğıc olaraq 2001-ci ildən artıq universiteti bitirdim, qayıtdım kəndə, bildim ki, artıq mənim yaşayışım kəndlə bağlıdır. Digər işimlə yanaşı, həm də başladım arıçılıqla məşğul olmağa. Yəni, hal-hazırda da əvvəl, belə deyək, təxminən 30-40 arı ailəsi ilə başlamışdım. Yəni, atamın davam elədiyi bu say buydu. Artıq 300-dən yuxarı təsərrüfatımızda arı ailəsi var və biz daha professional şəkildə arıları gəzdiririk, müxtəlif ərazilərə aparırıq. Bax, gördüyümüz bu 6 növ bal bizim öz təsərrüfatımızda, belə deyək, əldə olunmuş ballardır. Bundan başqa da baldan hazırlanmış digər məhsulları biz təqdim edirik. Çətin deyil, yəqin ki, asan iş yoxdur. Amma maraqlıdır ki, arıçılığın, yəni bu təsərrüfatın, fəaliyyətin çətin tərəfləri nədən ibarətdir? Mən deyərdim ki, əvvəllər çətin idi. İndi biz çalışırıq ki, işimizin, biz artıq məsələyə usta kimi yanaşıram, özüm, belə deyək. Köməkçilər var, kömək eləyirlər, dəstək göstərirlər. Özümüz də işin əsas hissəsini. Mən heç vaxtı arılara yaz və payız baxımını heç kimi etibar eləmirəm. Yəni, nə qədər köməkçi olsa da, yaz və payız, həm arının yaza çıxarılmasını, həm də payızda qışa göndərilməsi prosesini özüm edirəm. Qalan işləri çalışıram ki, köməkli şəkildə eləyəm və nə qədər çətin olsa da, dünyada kənd təsərrüfatının ən gəlirli sahəsi arıçılıqdır. Yəni, bu da bizi bu işə daha da həvəsləndirir. Həm də zövq verir. Yəni, bu iş... Bir növdə bu bir xidmətdir, yəni sağlamlıqdır, əhaliyə sağlamlıq bəxş edir. Kimsə balı alır və yaxud da arı südünü alır, çiçək tozunu alır, sabah bir təşəkkür eləyəndə bütün yorğunluqlar çıxır. Yəni, bu bizə çox rahatlıq verir. Dəstək verənləriniz var, köməkçiləriniz var. Yəni, bunsuz olmaz təbii. Ümumiyyətlə, bu arıçılıq ailə işidir. Yəni, istənilən başqa sahələr başqa cür olsa da arıçılıqda ailədə hər bir kəs bu işə yəni kömək eləməlidir. Yəni canla başla. Ailə olaraq atamın özünün 83 yaşı var. O belə bu gün bu iş müəyyən işlərdə onun da bir dəstəyi var ta balaca uşağa kimi. Yəni ailədə bu cürədir. Qalan da qıraqdan deyə ağır işlərdə kənardan dəstək, köməkçi, yəni bizim özümüzün bu sahəyə dəstək göstərənlərimiz var.
Dövlətin də dəstəyi var sizə. Təbii ki, ilk növbədə dövlət dəstəyi ilə danışasınız. Əvvəlki qonağımızla da qeyd elədim. Yəni Kənd Təsərrüfatı Nazirliyinin şəhərdən kəndə layihəsinə də qoşulmusunuz 2020-ci ildə. Bax bu layihə sizə nə verdi, nə qazandırdı? Mən ilk növbədə qeyd eləmək istəyirəm ki, əsas bizim belə deyək, arıçılığımıza təkan oldu cənab prezidentin arıçılığa hər arı ailəsinə 10 manat subsidiyanın verilməsi ilə bağlı sərəncamı respublikada arıçılığın inkişafına böyük töhfə verdi. Yəni bu həm bizi həvəsləndirdi, həm də dövlət səviyyəsində bu marağı birbaşa ortaya qoydu ki, yəni dövlət bu sahənin inkişafına maraqlıdır. Və həmin anda bizim mənim təsərrüfatımda var idi 150 yeşik arı, amma bu gün artıq 2 dəfə artıqdır. Bəli. Bundan başqa Kənd Təsərrüfatı Nazirliyi tərəfindən, Ağrı Tədarük və Təchizat İdarəsi tərəfindən belə deyək, Kərdən kəndi layihəsi oldu. Mən də müraciət elədim, sağ olsunlar. Həmin layihəyə mənə də əlavə elədilər. Təbii ki, gəldilər, yoxladılar, uyğunluq varsa. Bizim təkcə arıçılıq deyil, 2-3 hektar fındıq bağımız var, alma, digər şabalıq bağımız var. Yəni, Qəbələ özü şabalıq balı ilə məşhurdur. Bizdən ən çox tələb olunan şabalıq balı. Yəni, Yarmarkada da bu dəqiqə ən çox satdığımız şabalıq balı. Yəni, gəlib baxdılar, yoxladılar, təsərrüfatımıza dəyərləndirdilər. Mənə elə dünya təcrübəsinə uyğun bizdə təsərrüfatda arı havası ilə malicə otağı və turistlərin əyləşməsi üçün bir yer və bundan başqa stol-stul ilə təmin elədilər və çoxlu sayda ondan sonra bizə turistlər gəlir, turistlər maraq göstərir. Və bu kadrlarda sizin qəbələdəki təsərrüfatınızdan olan kadrlardır, turistlərlə görüşlərini, söhbətlərini. Bəli, turistlər bir yerindəcə balın dadına baxa bilir, oturub çay süfrəsində çay içə bilərlər və ümumi də arıçılığın ta tarixindən bugünə necə oldu ki, arı gəldi insanların əlinə çatdı, necə oldu ki, arı əhəlləşdi. Təbii ki, arı özü qədim meşə, belə deyək, sakinləridir da. Biz o insanlar ilk dəfə onu tapdılar, gətirdilər, əvvəlcə çoğuşlarda, biz təhinə deyirik, bəzi yerlərdə kötük deyirlər, onu da saxlayır. Əhəlləşdirdik. Bizim məsələn, atam əvvəllər saxlayırdı, babam birbaşa kötükdə saxlayıb arını. Atam ama mənim yaşım dövründə kötükdə saxladı, sonra müəyyən dövrdə biz keçdik yeşiyə, pətəklərə, bu cürə. Arı pətəklərə. Bu gördüyümüz arı lapetləri də il ərzində 10-12 əraziyə daşıyırıq biz. Qəbələ ətrafında yəqin ki? Yox, başqa rayonlara, Qəbələdən Ağdaş, Kürqırağı zonalara əsasən apardıq. İndi gələcəkdə biraz da istəyirik ki, genişləndirək. Bəs eləyir, Qəbələnin özündə, bax bu gördüyünüz rəngləri görürsünüzmü? Meşə balı, şabalıq balı, bu rənglər hərəsi bir ərazinin balıdır. Bəli, fərqli-fərqli rənglər. Dad da fərqlidir, tərkibi də fərqlidir. Məsələn, bunun şabalıq balı deyək ki, mədə bağırsaq, ürək damar sistemi xəstəkləndir. Məsələn, müştəri gəlib bizdən soruşanda deyirik, nə üçün alırsınız? Birincisi, belə yemək üçün alanda baxırıq ki, ağız dadına uyğun hansıdırsa onu alsın. Amma ki, hansısa xəstəliklə bağlı alırsa, deyək ki, nəfəs yolları, ürək damar sisteminə görə şabalıq balın tövsiyə edirik. Digər, məsələn, mədə bağırsaq sistemi xəstəliklər üçün? Ümumiyyətlə, mən deyərdim ki, balların hamısı immuniteti artırır. Yəni, istənilən bal yiyən bir insan bütün xəstəliklərə qarşı bədəndə müqavimət artırır. Əsas məsələ odur ki, balı yemək lazımdır. O ki, qaldı problemlə bağlı, yəni hansısa bir xəstəliklə bağlı, orada artıq ballar xüsusiyyətlərə ayrılır. Məsələn, öd, qaraciyər yolları xəstəlikləri olanda may çiçək balı daha xeyirli, çünki onun tərkibində həm qanqal var, həm akasiya var, bunlar daha yaxşı təsir. Balların, ümumiyyətlə, ballar haqqında çox danışmaq olar, yəni geniş mövzudur. Bəli, saatlarla danışmaq olar. Saatlarla danışmaq. Amma daha çox cökə balı alınır, yarmarkada, mən bildiyim qədərlə, yoxsa bilirsiniz, insanlar tərəfindən cökə balı daha çox bəlkə də təbliğ olunub. Yəni, hamı daha çox populyardır. Təbii ki, cökə balının dadı da gözəldir. Ümumiyyətlə, balları iki növə ayırardım mən. Birinci, süfrə balları, ikinci, malicəvi ballar. Tünt ballar adətən malicəvi ballar hesab olunur. Tünt rəngli. Meşə balıdır, şabalıq balıdır, dağ balıdır. Məsələn, meşə balı ilə şabalıq balının, deyək ki, bir dəfə, iki dəfə yiyəndə üçüncüdə iştah onu istəməyə bilər. Amma malicə baxımından onların xeyri daha çox. Amma cökə balı çox dadlıdır, ləzzətlidir. Körpələr də onu yiyir, böyüklər də xoşlayır. Əsas məsələ odur ki, yemək lazımdır. Hansı bal olur olsun, yemək lazımdır. Fərqi yoxdur, bəli. Bizim bal kimi söhbətimiz davam edəcək. Yeni qoşulmuşsa qeyd edim ki, Bakıda paytaxtımızda keçirilən bal yarmarkasından danışırıq. Elə yarmarkada iştirak edən öz məhsullarından Qəbələdən gələn çox belə
ənənəvi olaraq, yəni bir ailəvi bir təsərrüfat növünə bunu çevirən və bu ənənəni də davam elətdirən Səbuhi Nəbiyev fermerin real dostundadır. Özü də elə fermer, arıcı fermer sayılır. Zəhmətkeş bir insandır. Gördüyünüz kimi masamızın üzəri də məhsullarla bəzənibdir, belə demək mümkünsə. Yeri gəlmişkən Səbuhi, mən istəyərdim ki, biz öyrəşmişik bal daha çox bala. Amma baldan müxtəlif məhsullar hazırlanır. Bunların arasında mən görürəm bal qaymağı. Yəni, bal qaymağı əslində balın üzərindəki o müəyyən bir hissədir. Bəli, bal və digər məhsullar. İstəyərdim ki, bu məndən sağ tərəfdə, sizdən sol tərəfdə olan hissə ilə bağlı daha çox danışaq. Mən bal qaymağından deyə bilərəm ki, bal qaymağı, buna el arasında zabrus da deyirlər. Zabrus. Deməli, arılar balı tam belə deyək, pətəyə yerləşdirəndən sonra üzünü bal qaymağı ilə suvuyurlar. Yəni. O demək ki, bu bal artıq yetişən baldır. Bu bal qaymağının tərkibində arılar arı südü qatır, propolis qatır, özlərinin mədəsindən digər məhsullardan mədə suyun qatır və bu baldan fərqlənir. Məsələn, ağız boşluğu xəstəliklərində, ağız yaralarında, boğaz ağrısında bu bal qaymağın böyük əhəmiyyəti var. Məsələn, burun qarşıdan payız ayları gəlir. Qrip olan vaxtı, burun tutulmasında 15 dəqiqə bu bal qaymağını ağızda çeynəyərək və onu udanda da yenə də bu özünün tərkibində müəyyən yağlar var, efir yağları var. Bu da mədə bağırsaq belə deyək, sistemini rahatlaşdırır. Tərkibində bal var, baldakı özü təbii antioksidantdır və balın nə xeyri varsa bunda da var. Əlavə olaraq zabrusun başqa xeyirləri var. Məsələn, mən deyirəm, güləm haqqında danışmaq istəyirəm. Nədir o güləm? Güləmi arı çiçək tozunu ayağında gətirir çöldən, öz bala yetişdirmə dövründə. Gətirir arı öz balalarına qida üçün. Və çiçək tozunu biz arının yuvasına girməmiş müəyyən üsullarla arının əlindən alırıq. Və bu özü, belə deyək, təbii proteindir. İnsanın, uşaqların boy artımında, istənilən bir təbəqə insanın yaddaşın yüksəlməsində, uzun müddət xəstəlikdən əziyyət çəkən ruh düşkünlüyü olan insanlarda bu çiçək tozunun çox böyük əhəmiyyəti var. Yəni, necə qəbul edirlər onu? Bunu belə yeməyə, qidaya, bunu yoxsa biz çaya? Burada hazır, məsələn, bala qatışmış forması var bizdə. Bala qatıb da istifadə eləmək olar. Məsələn, yarı-yarı balla qatıb, gündə bir çay qaşığı yemək də olar, suya qatıb içmək də olar. Yəni, uşaqlarda bu yarım çay qaşığı tövsiyə olunur, böyüklərdə bir çay qaşığı günlük normal kimi tövsiyə olunur. Güləm amma, güləm. Bu çiçək tozu daxil olur arının ayağında yuvaya, yuvada arı yerləşdirir onun pətəyə və üzərinə bal, arı südü, propolis, arının özünün mədə suyunu əlavə eləyərək bunu yoğurub, bundan gözəl bir məhsul əmələ gətirir, bu da olur güləm. Bu artıq arının özünün istifadə elədiyi formaya gəlir. Bu güləmin özü də fiziki və zehni inkişafı xeyirliyir. İdmançılar əsasən bundan çox geniş istifadə edə bilər. Yenə deyirəm, yaşlı adamlar yaşlanmanın qarşısını alır. Cavanlar, gənclər istifadə eləsə yaşlanmır, yaşlılar istifadə eləsə də özlərini daha yaxşı hiss edirlər, gümrah hiss edirlər. Gün ərzində, məsələn, bundan heç nə yemədən, bundan bir çay qaşığı yesə, axşama qədər insan acısa da, mədə acdığı hiss edir, amma ruhdan düşmürsə də, yəni fəal olur. Enerji verir. Enerji verir, bəli. Çox maraqlıdır. Burada müxtəlif məhsullar var, yəni hamısını danışsaq, siz demiş, saatlarla danışmaq olar. Propolis özü propolis var, təbii yəni antibiotikdir. Bu özü çox güclü bir antioksidantdır. Propolisin istifadəsini mən hamıya tövsiyə edirəm. Dövrlərdə, koronavirus dövründə bu propolisdən çox geniş istifadə olundu. Koronavirus əleyhinə bir nömrəli vasitədir. Onu biz propolisi həll edirik. Bu arıdan əldə olunmuş forması budur, arıdan. Bunu biz müəyyən spirtdə həll edib, ekstrakt düzəldirik. Bəli, bunu sonra qəbul olunur. Yəni, ümumiyyətlə, arı məhsullarını mən insanlara, bizim paytaxt sakinlərimizə tövsiyə edərdim ki, bu gözəllikdə şərait yaradılıb. Sağ olsun Kənd Təsərrüfat Nazirliyi, Aqrar Tədarük və Təchizat İdarəsi. Yəni, bizə də şərait yaradıblar, sağ olsunlar, gətirib çartmışıq məhsulu bura. Və paytaxt sakinlərinə də şərait yaradıblar ki, qapılarındadır da, həqiqətən də Qida Təhlükəsizliyi Agentliyi tərəfindən yoxlanılıb, biz malı təhvil verib 10 gün, 15 gün qabaq. Təhvil verib çıxıb getmişik, üstündə ancaq kod yazılır, gedir evimizə, bir də 10 gün sonra zəng edirlər ki, bizə artıq siz iştirak hüququ qazanmışsınız. Bəli, sertifikat kimisinə də zəng edirlər ki, siz iştirak edə bilməzsiniz. Yəni, kimin balı
əgər uyğundursa, həmin adamlar gəlir burada işləyir. Yəni, bu yarımarkada pis bal yoxdur. Yəni, bütün ballar, keyfiyyət yoxlanılmış ballardır. Sadəcə, belə deyək də, hərənin öz ağız dadına uyğun ballar var da. Yəni, məsələn, bizim ən çox müştərilərimiz öz zonamızın müştəriləri. Təbii ki, başqa yerlərdən də, şəhərdən, paytaxtdan da müştərilərimiz. Amma bizim öz zonamızın müştərisi balın dadına baxan kimi deyir ki, hə, mən öz balımı tapdım. Yəni, ağız dadı deyilən bir şey var. Səhv bəy, sizin özünüzün ağız dadınız hansı baldır, maraqlıdır? Mənim öz ağız dadım Şabalıd balı. Şabalıd balı. Mən sizə minnətdaram. Çox maraqlı həm söhbətsiz. Əminəm ki, biz verilişimizin müddəti 1 saat olsaydı, biz 1 saatda danışsaq sizdən nə mən yorulardım, nə siz yorulardınız, nə də tamaşaçılar. Mən sizə bol ruzi bərəkət arzulayıram və yarmarka ərzində də bol satış arzulayıram. Nəinki sizə, yarmarkada iştirak edən bütün 300 nəfərə yaxın təxminən, 275 nəfər səhv etmirəmsə, arıcı var, öz bal məhsullarını ora gətiriblər. Hamıya bol satış arzulayıram və inanıram ki, əminəm ki, nəticədə, yekunda, son günə qədər paytaxt sakinləri, şəhərimizin həm də qonaqları, müxtəlif turistlər də ola bilər ki, əminəm ki, olur da, gəlib oradan müxtəlif bal məhsullarını alacaqlar. Uğurlar sizə, yalnız və uğurlar. Təşəkkür. Mən bir daha paytaxt sakinlərini ayın 29-una qədər davam edəcək bal yarmarkasına dəvət edirəm. Vaxt məhduddur, 11 gün vaxt qalıb və çalışaq ki, bu yaxşı, gözəl arı məhsullarından əldə edək. Sizə və Real TV ailəsinə də təşəkkür edirək ki, belə bir gözəl verilişimizə bizi dəvət eləmişsiniz. Çox sağ olun. Sevə-sevə, biz fermerin real dostuyuq, verilişimizin adı belədir. Siz də fermersiz, zəhmətkeşsiz, əlinizin qabarından, alınızın tərindən illər boyu, necə deyirlər, aylar boyu bu məhsulu, bu digər məhsulları, digər təsərrüfat məhsullarını ərsəyə gətirirsiniz, istehsal edirsiniz və insanlara təqdim edirsiniz. Buna görə sizə təşəkkür düşür əslində. Çox sağ olun. Minnətdaram işlərinizdə uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Dəyərli tamaşaçılar, mən bir daha yekunda xatırladım ki, sentyabrın 9-unda start götürən bal yarmarkası, sentyabrın 29-unda başa çatacaq. Gənclik metro stansiyasının çıxışında çox gözəl bir çadır var. Həmin çadırları yaxınlaşırsınız, quraşdırılıb orada artıq neçə gündür davam edir bu bal yarmarkası. Bütün məhsulları, bal məhsullarını oradan istədiyiniz ağız dadınıza uyğun şəkildə ala bilərsiniz. Gələn həftə eyni vaxtda, eyni saatda Fermer Real dostunda görüşəcəyik. Hələlik.